Gece saat 13'e kalıp 24 April 15 dakika burada olmamıza bakmayarak bayaktan kapını döktüm. Bu görüntüləri Rəşad Mirzəyev adlı izləyicimiz kanalımızın Facebook hesabına göndərib. Video dünən gecə saatlarında Bakır şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasının 17 nömrəli köməkçi yardım stansiyasının Müşfiqabad filialı qarşısında çəkilib. Vəziyyətin təcili olduğu göz qabağındadır. Hər halda belə olmasaydı, vətəndaşın gecə saat 12-də orada nə iş olardı? Dəfələrlə qapının döyülməsinə baxmayaraq, nə qapıya yaxınlaşan oldu, nə də ki açan. Maraqlıdır, təcili və təxirə salınmaz tibbi yardım stansiyasında təxirə salınmaz nə baş verib ki, xəstə qapı qarşısında gözlədilir. Budur Azərbaycan səhiyyəsi. Saat 12-yə qalıb, xəstə gətirmişik. Bakışəhər təcili təxirə salınmaz tibbi yardım stansiyasında 17 nömrəli köməkçi yardım stansiyasının Müşfiqabad filialı. Gece saat 12'ye kalıp 24 April 15 dakika burada olmamıza bakmayarak bayaktan kapını döktüm. Kapını açan yoktu. Budur, xəstə oturup burada zalimlərləşir. Dəfələrlə kapını döyməmizə baxmayaraq kapını açan yoktu. Nə bir köməkçi həkim, nə bir baş həkim.